Yəni hey, deməli biz bu gün tanış olacağıq mikroservis arxitekturası haqqında və növbəti 1 saat, 1 saat yarım ərzində mən sizə ümumiyyətlə olaraq mikroservis arxitekturası nədir və niyə görə biz mikroservis arxitekturasına keçid etməliyik və kurs müddətində nələri tədris edəcəyik və nələri öyrənəcəyik, bunları cavablandırmağa çalışacağam və ondan sonra sizin suallarınız olsa Çox sağ olun, çox sağ ol cavablandırım. İlkcincə qısa olaraq özüm haqqında məlumat verim. Yaxın çoxunuz tanıırsınız, yanada ümumiyyətlə mənim adım İmran Yusubov. Burada LinkedIn profilim göstərilir və sağ tərəfdə sizə maraqlı ola biləcək əsas məlumatlardan biri, yəni işdəyəm aralarda işləmişəm və hansı layihələr üzərində işləmişəm, bunun haqqında məlumat verilir. Deməli, ümumiyyətlə artıq 11 il, 12 ildir ki, mənim, eee, peşəkar vəsaitdə təcrübəm var. İlk olaraq Azərbaycanda Sinarm şirkəti ilə start etmişəm, daha sonra 2016-2017-ci ildə eee, Estable Capital America-nın şirkətidir. Onun bizim görə biləcəyimiz ə sifəti face crossoverdı burada cavab software engineer kimi start etdim. Daha sonra bu 1 il, 1 il yarım ərzində orada çox yaxşı təcrübə əldə etdim və 2017-ci ilin ortalarından yəqin ki, artıq ESW Capital-da cavab chief software architect positionuna keçdim və bu positionlar arasında əlbəttə ki, 3 level fərq var və ə bir developerin gələ biləcəyi ən high leveldən sonra artıq management hər levelləri gəlir. 2020-ci ildən isə mən artıq crossover-u tərk etdim. Hal-hazırda Ybarda, ABD-də, yəni Beynəlxalq Bankda Solution Architectəm. İşlədiyim maraqlı layihələrdən bir neçəsini aşağıda qeyd etmişəm. Bunlardan biri Vodafone, Hindiyadansiki qalıqdanlar və orada əsas kompleksdir. Deməli, telecom charging application idi və burada əsas problem oydu ki, bizim 300 milyon subscriberimiz var idi və scalability çox kritik bir məsələ idi. Yəni burada artıq millisəkantlar yox, hətta nanosekantlar belə count olurdu, yəni məsələn də bizdə hər hansı applicationın bir neçə saniyədə cavab verməsi normal hesab olunur. Amma burada millisaniyədəların save olunması üzründə biz yarışırdıq. Burada əsas olaraq nə texnologiyalar bizi istifadə elədi? Məsələn, Vodafone-in İdədə hardasa 300 milyon subscriber, bunlar Oracle üstündə otururdu və Oracle bu qədər loadu çatdıra bilmədiyi üçün sistem bölmüşdü 4 dənə fərqli telekom şəklində və hər uh, sub telekom, hər unit uh, ayrıca manage olunurdu və daha sonra datanın bu telekomlar arasında synchronization beta base adminlər üçün çox böyük challengelər yaradırdı. Uh, bu layihəni biz Google Spanner və uh, Google Cloud-a migrate elədik uh, və Google Spanner relationless distributed database-di ki, uh, non-relational database-lər kimi unlimited şəkildə scale ola bilər və relational database-lərin konsistensiyasını verir. Və sonra işlədiyim maraqlı layihələrdən biri CodeFix layihəsidir. Burada ə, graph database istifadə edilirdi və analitik olaraq ə, hansı developerin hansı koddan yaranır, kodda buglar hardan yaranıb, keyfiyyətini necə artırmaqlar və s. bunun haqqında məlumat verildirdi. Və bu çox büyük bir microservice application idi. Yani benim hal-hazırda indiyə qədər en büyük microservice application'lardan biri buydu. Daha sonra, daha, aslında daha, evvel, yani crossover'da ilk start ettiğim proyektlerden biri, yani iştirak ettiğim proyektlerden biri, Quantum Retails'in analitik charging, analitik uh, prognoz veren application idi, hansı ki bu bu paltar mağazaları var, fast food locker və digər. Ə, onlarda belə bir case var. Məsələn, bu il ərzində tutaq ki, hansısa bir ə, paltar növündən 1 milyon dənə və ya 500 min dənə satılacaqsa, biz 1 milyon dənə gətirdiksə, bu o demək ki, 500 min dənə satılmayacaq. Və daha az gətiririksə, bu o demək ki, biz müştərilər itirəcəyik. Ona görə orada nə qədər satılacaq? bunu proqnoz vermək çox əhəmilidir və məs bu application onu elirdi. Və bura keçid necə baş verdi? Bizdə bir, yəni GES şirkətinin sistemində əsas iştirak etdim. Əsas orada oldum. Və onlar müəyyən müddət 1 il ərzində bir departament sistemlə işlədi, digər departamentlər köhnə ənənəvi formada və axırda gördülər ki, həqiqətən də sistem o sözünü deyir və burada revenue qat-qat artdı oldu. Bəzi sonra işlədiyim layihələrdən biri Crossover Online Hiring platforması da Amazon AWS-də hər candidate üçün bir environment provision edirdi. Maraqlı layihə idi. Bunun maraqlı hissəsi sırf başlanğıca biz 2 nəfər chief architectin yazması oldu. Və hal-hazırda Beynaxar Bankda core banking ə, sistemini əsas 0-dan başlayanlardan biri mənə və hal-hazırda onla nəzarət edirəm. OK, keçək mikroservislərə. Ümumiyyətlə mikroservis haqqında hər gün eşidəyirsiz yəqin yani ki, bir çox şirkətlər mikroservisə keçid etməyə çalışır və bu normal bir şeydir və burada deməli mikroservisin gətirdiyi bir çox benefitlər var amma bu benefitlərin, yəni 0-dan sizə bu benefitləri izah etmək çətindir, çünki 01 bir adam birinci başa düşməlidir ki, ənənəvi software development prosesindəki problemlər nələrdir. Ondan sonra microservice bizə nə verir? Bu müqayisəli şəkildə olanda daha aydın bunu başa düşmək olur. Ona görə biz ənənəvi software development necədir? Buna bir təzədən baxacağıq və bunun drawbackləri nələrdir? Onları izah etməyə çalışacağam. Ənənəvi software developmentə buna monolit də deyilir. Və burada bir ə, təxmini definition yazmışam ki, bunu maksimum şəkildə ekspress eləsin. Monolithic architecture is the traditional unified model for designing of software program composed all in one piece. Yəni Burda əsas məsələ odur ki, bizim proqram təminatımız tamamilə bir hissədən ibarətdir. Və burda sağ tərəfdə şəkli görürsüz, yəni user interface var, business layer var, data interface var, uh, data access layer də deyə bilərsiniz və databaseimiz var. Və burda problemlər Nələr də əslində. Gəlin istəyirsinizsə benefitlərindən danışaq. Bu cür application yazmaq çox simpledir. Yəni ə, çox rahat bir şəkildə bunu yaza bilərik. Çox da skill tələb eləmir. Və bunu deploy eləmək də rahatdır. Yəni bir dənə applicationınız var, məsələn, bir dənə war fayl, bir dənə ear fayl vəsait. Bunu deployləsənizsa Tomcat-ə və başa işlətməyə, yəni bir dənə binary ilə nərləşirik bütün komponentlər iç iç-içə də iç-içədir -iç və bu komponentlər arasında kollar birbaşa ə, məsələn Java klassından digər Java klassı çağırır və ya PHP faylından digər PHP faylını çağırır. Sonra görə bu daha sürətlidir müəyyən nöqtəyə nəzərdən belə baxanda. Və easy data access, yəni bütün kod 1dir və bütün databaseimiz 1dir və bütün code bazin həmən database-ə accessi var, ona görə bütün komponentlər bizim datanı çox rahat access edə bilər. Okay. Bular yaxşı tərəfləri, bəs nəyə görə biz monolitdən mütənəqil olmaya çalışırıq? Deməli, drawbackləri həm ya bəllidir ki, software development elə bir sahədə ki, burada change-lər Yəni bizim dəyişə bilməyəcəyimiz faktor odur ki, software hər gün changeə məhkumdur. Yəni hər gün ə, yeni biznes tələbləri olacaq. Məsələn, biz işləyiriksə hansı bir, daha ki, kargo şirkətiyiksə, bizim əsl olduğumuz bir sürü dependencieslər var. Məsələn, ola bilər biz hansısa renting şirkəti ilə mallarımızı daşıyırıq. Ola bilər ə, bizim məhsulları əldə etdiyimiz hansısa third partlər var hökumətin gömrüklə bağlı qaydaları, qanunları var və bizim qura və eləmək üçün marketing departamentimiz var hansı ki hər gün yeni təkliflərla gəlir və bizim sistem bunları hamısını ə, özünə inteqrasiya edə bilməlidir və özlə mümkün gələr tez. Və bu cür sistemlər, yəni səhədə görünən monolitik sistemlər, əgər successfuldusa, yəni successful sistemlər odur ki, bunlar 5-10 il marketdə qalır və беш on il bu qədər çeinj də bu sistem üzərində olunursa və bu qədər modullar əlavə olunursa bu kod həddindən artıq böyüyür. Yəni burada large code base var. Və bu large code base-i başa düşmək və eləcə də maintain eləmək çox çətindir. İndi bir dənə də dəyişə bilmədiyiniz faktor odur ki, developerlər yəni gəlirlər 1 il, ilların 5 ayı, 3 ayı işləyir və şirkəti tərk edirlər. Və siz təsəvvür edin ki bu large kod bazı verirsiz hansı developerə o 3 ay 5 ay bunu başa düşməyə çalışır 6-cı ay ona daha yaxşı maaş verən hansısa bir şirkət var o bizim şirkəti tərk edir və bizə onun profiti nə olur absolutən heç bir şey. Ona görə yəni biz developerlərin gəlib getməyini dəyişə bilmərik. Bu faktorlardır ki, yəni ya biz o qədər çox əməyə qovurməliyik ki onlar bizimlə qalsın. Hətta deyəmək haqqı da bəzən rol oynamır çünki ə, bu cür sistemlər tutaq ki, 2010-dan bu sistemlərlə başlamışımsa, bu yazılıb 2010-da olan ən yaxşı texnologiyalar, məsələn, JSP servlet ola bilər. Və bu gün 2020-də heç kim JSP servletdə işləmək istəmir çünki hər görür ki, məsələn, mən Spring-də, React-da və yaxud da Angular-da daha sürətli və daha az effort-la daha yaxşı nəticə əldə edə bilərəm və ona daha çox əməyyəti və tələbat var. Nəyə görə mən öz vaxtımı JSP servletdə itirim və bu çox valid bir concern-dur. Ona görə bu cür sistemlər böyüyür və müəyyən bir vaxtdan sonra bunların mütləq şəkildə replace olunması faktoru ortaya çıxır. Və replace eləyə bilərikmi? Bu çox çətindir. Məsələn, burada eyni zamanda vendor lock da var. Vendor lock nədir? Məsələn, biz alır hansı şirkətdən, böyük şirkətdən hansı bir produktdur. Misal göstərə bilərəm. Banklarda məsələn core banking sistemi var. Flex. Heç kəs onu sevmir, amma heç kim ondan imtina da etmir. Köhnədir, slowdur, başa düşülməsi çətindir. Developer demək olar ki, tapmaq olmur. Amma ondan imtina edə bilərikmi? Çətindir, çünki bütün bankın core biznesi ordadır. Və bundan imtina etmək üçün biz gəlirik həmin o ə kod kimi kod departamenti duplicate edib təzədən yazaq və orada çıxacaq iş yolları belə istəmək, belə eləmək olmaz. Ona görə bu böyük bir riskdir. Və bu riski göz altına almaq çətindir. Ona görə monolitdən biz avoid etməliyik. Digər məsələlər, yəni tendency to become absolute. Yəni bizim code base 10 level başlayıbsa biz single bir application yazırıqsa burada Bizim yeni texnologiya tətbiq etmək şansımız yoxdur. Çünki bir dənə applicationdur, bir dənə code baseddir. Bu ya Java ola bilər, ya C# ola bilər, ya Oracle də ola bilər bu database-i. Yəni burada yeni frameworklar, yeni texnologiyalar gəldikcə onları istifadə etmək şansımız yoxdur. Və bu code base böyüdükcə burada change-lər çox çətinləşir. Nə isə dəyişirik, heç aidiyyəti olmayan bir komponent qırılır və bizim time to market vaxtımız başlayır qura oylamaq. Bu çox əhəmilidir. Bugünkü marketdə time to market və şirkətlər arasında rəqabət həddən artıq çoxdur. İndi Azərbaycanda bəlkə də bu qədər hiss olunmur. Burada da artıq yavaş-yavaş bu tendensiya var, amma Amərikada bu ümumiyyətlə çox kritikdir. Yəni məsələn bir çox şirkətlər var. Amazon tutaq ki, AWS-i Amberin çıxartdı və indi bütün marketi tutdu. Amma Oracle kimi böyük, hamımızın tanıdığımız IT şirkəti gecikdi və indi Oracle-ın cloudunu demək olar heç kim tanımır. Və ona görə nə qədər tez biz marketə çıxa bilsəy, bizim application-un successful olma ehtimalı bir o qədər çoxdur. Məsələn, bu gün biz oturub Facebook-un daha yaxşısını yaza bilərik, amma marketdə o successful olacaqmı? Çox kimə ki yox, çünki market artıq tutuldu. Və monolit sistemlərin skeyləbilitisi çətindir. Bu faktorlar kifayətdir ki, biz monolitdən imtina edək, keçək başqa bir arxitekturağa və bu arxitektura ilə mikroservisdir. Düzdür, serverless də var, amma hələ ki, yəni Azərbaycan reallığı və dünyadan reallığı gətirsək, mikroservis əsas arxitekturalardan biridir. Bunun üstün tərəfləri faster time to market. one definition, microservices or microservice architecture is an architectural style for of developing complex applications as combinations of independent smaller services. then monolithic bu complex problem də hər simple, sadə komponentlərdən istifadə edir və bu komponentlər birləşir, yəni independent də önəmlidir. Müstəqil komponentlərdən istifadə edir və bu komponentləri birləşdirib biz kompleks problemi həll etməyə çalışırıq. Bunun benefitdarı nədir? Bizim komponentlər small olacaq. Yəni böyük bir ə, nəhəng sistemlə əlçəkmədən, biz konkret bir neçə min line'lıq bir kod bazla çalışacağıq və bunu deploy eləmək və yaxud da ki, markətə çıxartmaq daha tezdir. Ona görə faster time to market müddətimiz azdır. Burada başqa faktorlar da var. Biz DevOps pipeline-lar istifadə edirik və biz deploy elədimiz texnologiyalar dəyişir burada vəsait. Və business agility bu da vacib nüansdır. Yəni hər hansı bir change-ə biznes də həçəbik cavab verə bilər. Çünki change-lər bir var biz böyük monolitdə dəyişirik hansı ki 1000 də nə şey orada qırıla bilər. Bir də var biz konkret hansı bir xırda komponenti dəyişirik. Və növbəti benefit organization around business capabilities. Bu nədir? Məsələn, bir var bizim böyük bir uh, bank götürsək, applications var, mobile backend, hər şey burdadır. Monolitdir və Timləri necə böləcəyik? Hansı komponent nə işə baxacaq? Bunlar yoxdur, bölünmür. Bir də var, biz bunu bölürük, tutaq ki, card microservice. Biz bilirik ki, bunun işi ancaq kartlarladır. Ola bilər loans microservice olsun, bu ancaq loanlara baxır. Ola bilər bizdə olsun accounts, bu ancaq accountlarla bağlı problemləri həll edir. Loyalty sistemimiz ola bilər, hansı ki, cəmiyyətdə müəssəbi bonuslar hesabdır dəbların hamısını biz bu formada böləndə həm bu domenini başa düşmək çox rahat olur. Yəni kartla bağlı nə qədər əməliyyat ola bilər ki, 5, 10, 100 və sair. Ona görə kimiisə biz hayr edəndə onun gəlib bu kod bazını və prosesi başa düşüb nəyəsə kontribut eləmə müddəti azalır. İkinci məsələ odur ki, biz konkret domenlərə görə komponentləri bölürük və bunlar Yəni mümkün qədər bir adamın qavraya biləcəyi bir həcmdə qalır. Yəni kod base nə qədər böyüsə, bizim onu qavramamız və bizim onu dəyişəndə digər şeyləri qırmadan dəyişməyimiz bir o qədər çətinləşir. Sonra autonomus cross functional teams, yəni bu domenini bu cür böləndə bizim timlərimizi də bölməyə rahat olur. Yəni biz deyirik ki, bu card squad-da, bu loan squad-da, bu ə, məsələn loyalty squad-da bu ə nə bilim ola bilər account squaddır və artıq adından biznes bir şey başa düşür ki, hansı komanda nə iş görür və onlardan nə expect etmək lazımdır. Hə bir də var, hamısı bir yerdə, heç kim bilmir, yəni bir back-end var. Bəlli deyil kim nə iş görür və həm hər şeyi bilməlidir. Bu daha çətindir. Technology independence and flexibility. Burda hər komponent ə independent olduğuna görə biz hər də hansı proqramlaşdırma dili və hansı database, hansı framework daha uyğundursa problemi həll etmək üçün onu istifadə edə bilərik. Və bunun <coughs> digər bənzəti odur ki, biz 1 var 2010-da JSP servlərlə başlamışıq. Bu gün də onu yazırıq. Bu monolit case-də. Amma microservice-də məsələn 2010-da 1-ni yazmışam. JS ilə belə də 2012-də məsələn Spring-lə yazmışam. Bu gün pəzə bir modul yazıram. Bunu təmiz başqa yeni texnologiyaların bu gün nə mövcuddursa bazarda onla yaza bilərəm. Ona görə bizim kod bazımızın müəyyən bir hissəsi lap köhnə hissəsi oldu ola bilər, amma təzə yazdığımız mikroservislər bunlar yeni olacaq. Ona görə sabah biz nə isə refactor eləmək istəndə refactor edəcəyimiz kod base başqadır. və konkretdir. Yəni konkret biz bilirik ki, kartları refaktor edirik. Daha dəfələrlə daha az daha az budget tələb edir. Managementi convince eləməyə rahatdır və s. Scalability bir var məsələn monolitimiz var. Hansı bir konkret komponentdə load çoxdur, Ama biz monolitdə konkret komponenti scale edə Biz bütün monoliti scale edirik, hansı ki o da Məsələn, deploy eləmək üçün tutaq ki, 64 GB RAM, tutaq ki, 7-8 CPU-luq bir server lazımdır. Sadəcə bir komponentə gölə, görə biz bu qədər ekstra resurs veririk və hansı ki, o resursun 70-80% istifadə olunmur. Sadəcə bir komponenti bizki yerləşdirmək istəyirik, amma monolit də bunun üçün deyil. Mikroservisdə biz hər mikroservisə gələn loada görə onun podlarının sayını artıra bilərik. İndi görəcəyik biz nümunədə və görəcəyik ki, çox simpledir faulty solution and resilience biz hər mikroservis ayrıca independent component olduğuna görə onun digəri ilə heç bir əlaqəsi yoxdur. Yəni əlaqə var, amma bu çərəs HTTP və ya ötkə ki digər network üzərindən call-la baş verir. Component leveldə deyil. Ona görə biz mikroservisin çərşində nəyi də dəyişsək as long as bizim expose elədiyimiz contract contract dəyişmir. Digər komponentlərlə qərma ehtimalımız yoxdur. Və kontraktın qırılıb-qırılmadığını müəyyən etmək üçün də müəyyən mexanizmlər var. Məsələn, kontrakt testləri var və s. onla biz detect edə bilərik. Improved data security and compliance. Məsələn, bir var bizim bir dənə monolitimiz var, bütün data oradadır, bütün komponentlərin ona accèsi var. Amma burada biz ayrı-ayrı komponentlər yazdığımız üçün kartlar sadə recordların datasını götürür lon sadəcə lon datasını görür və sair. Ona görə burda security və compliance daha yaxşıdır. Bu mikroservislərin pozitiv tərəfləri. Bunun haqqında bir saatlarla da danışmaq olar. A amma belə deyək, heç bir arxitektura, heç bir solution, ingilis dilində bir söz var, silver bullet, silver bullet deyil. Hər şeyin drawbackləri var. Drawbacklər nədir? kompleksdir. Kompleks implement. Mikroservis arxitekturasını düzgün qurub implement etmək həqiqətən də çox skill tələb edir. Cross cutting concerns. İndi burada görə əvvəl bizim bir monolitimiz var idi, bir code base idik və biz onu bir Tomcat-ə deploy edirdiq, problem solve olurdu. Belə indi biz onu bölmüşük, eləmişik 100 dənə mikroservis. Bu 100 dənə Tomcat deməkdir. 100 dənə monitoring üçün application deməyidi. Bunların logları hərəsı bir yerdədir. Və bunlar hamısı challenge-dır. Bunları düzgün qurmaq və düzgün maintain eləmək yətdindən artıq çox skill tələb edir. Data exchange and data integrity and transaction management bu artıq konkret problemə dönüşür, yəni təsəvvür edin ki, bizim hansısa bir business prosesimiz var, tutaq ki, ə, simple bir şeydir. Məsələn, mən kart order eləmə istirəm bankdan və bunun üçün payment etməliyəm. İndi belə bir şey ola bilər ki, mən kart order eləyəndə kart order fail ola bilər və belədirsə mən paymenti cancel edə bilmədim. Və hətta ki kart order elədim, keçdim paymentdə failər oldu. Bunu cancel edə bilmədim, bilmədim. Bu, əgər monolit olsaydı çox simple idi. Bir dənə də də database-im var. Bir dənə də də transaction açıram. Ya hər ikən əməliyyatı icra edirəm, ya hər ikisini successful commit edirəm ya da rollback edirəm. Database çünki bu transactionı bizə verir. Amma microservice-lə bunlar əla sıvir database-dir. Və biri MongoDB ola bilər, biri Oracle ola bilər. Biri MySQL ola bilər və sair. Bu kompleks də var. Plus belə bir mexanizm yoxdur ki, biz birdən transaction açaq multiple database-ləri gedək orda müəyyən əməliyyatlar aparıb və ondan sonra Ya həmçinin meta layer roll back edirik. Bunun üçün distributed transactionlar istifadə edə bilərik. Sən saga deyilir buna. Amma implementationə kifayət qədər gələzdir. Data exchange with data integrity. Bəzən baxmayaraq ki, bunlar independentdir, bizə müəyyən data lazımdır ki, hər iki microservice onu share edir. Dairə ayrı-ayrı database olduğuna görə biz bu datanı bunlar arasında keçirəncə şey dəmək bir, bir yerdən digər yerə göndərmək və onu up-to-date saxlamaq kifayət qədər gəlir. Troubleshooting. Mikroservislər ayrı-ayrılıqda bunlar başa düşməyə, problemləri tapmaq və troubleshoot etmək çox rahatdır, amma bir yerə qoyulanda problemlər qat-qat gəlizləşir və bu cür sistemdə nəyisə tapmaq bəzən həqiqətən də çox gəliz olur. a uh, difficult to scalable self -tribute. Okay, şimdi mesele budur ki biz böldük büyük monoliti elde 100 tane, 150 tane, 200 tane hırda komponentler birisi C Sharp'da yazılı, biri Java'da yazılı, biri Node.js'da, biri MongoDB ile işleyir, biri Postgre işledir, biri Oracle vesaire. bizə bu ortaya gətirdi, çıxartdı yüzlərlə xırda application. Və hərəsi bir language, bir framework, bir hətta frameworkun fərqli-fərqli versiyalarını tələb edir. Və bizim tutaq ki 3-4 dənə serverimiz var. Biz indi gedib yüzlərlə server ala bilmərik ki, bunlar maintain edilir. Bunun üçün bizim lazım yaxşı başa düşməyimiz lazımdır ki, virtualization nədir və Hal-hazırda bu problemi həll etmək üçün istifadə olunan texnologiyalar nədir? Deməli, bu monoliti biz bölüb xırda komponentlər yaradan da yüzlərlə. Bunları yenə də rahat bir şəkildə menec edə bilməliyik. Bunun üçün biz konteynerlar nədir, ona baxacağıq və bunlardan istifadə edəcəyik. İndi bilirsiniz, ən məşhuru Dockerdir. Yəni sırf Dockerə baxacağıq və Dockerlə biz necə bu applicationları package edib deploy eləmək və düzgün bir formada maintainləmə məsələlərinə baxacağıq. Uh, Docker-in benefitləri nədir? Bu lightweightdir, isolateddır. Bizdə Docker Hub var hansı ki, bizim image-ləri ora gətirib ata bilərik. Docker files var hansı ki, biz onunla çox rahatlıqla hansı bir Docker image-in description-ını, scriptini yazırıq və onunla Docker image-lər build edirik. Və ən əsası sürət, yəni lightweight və sürət. Normalda əgər Ə istəyirsiz sadəcə virtual maşın nədir bilirsiz. Amma virtual maşının problemodur ki, biz virtual maşında 4 GB, 3 GB nəsə RAM vermişik. O RAM-ı istifadə etməsə belə RAM və CPU o hissəni zəbt edir. Amma Docker resursu şəridir. Yəni istifadə etmirsə digər Docker container onu istifadə edə bilər və virtual maşın bir neçə dəqiqəyə qalxır. Və burada bir layer daha çoxdur, ona görə biraz daha slovedur. Docker bir neçə saniyə start olur. Docker lightweightdir, yəni 50, 60, 100, 200 megabyte bizim Dockeri məc görməyimiz normal da, amma bir virtual maşını necə gigabaytlardan başlayır. Ona görə Docker birdən-birə məşhurlaşdı və microservice arxitekturasında microservice-lərin package və deployment üçün Docker metaplay şəkildə istifadə olunur və çox geniş ə, Ve bizim də bunu bilməyimiz mütləqdir. İndi digər məsələ də var. Deməli biz əgər köhnədən işləyirsənsə bizdə bir war file və jar file nə olurdu? Biz onu tomcat-ə deploy edirdik. Və ya da başqa web application serverə. Hansı ki developerlərin bir sözü var. Deyər məndə lokalda işləyir, amma serverdə işləmir. Okay, bu real da çünki lokalda ola bilər Tomcat-dən başqa versiya sə, serverdə başqa versiyadır. Lokalda operating system başqadır, serverdə başqadır. Lokalda ola bilər hansı bir configuration-lar serverdən fərqlidir. Ona görə tendensiya nə oldu? Biz hal-hazırda application serverin içərisinə nə isə deploy eləmirik. Əksinə bizim applicationun içərisində application serverin özü embed olunur. Yəni Spring Boot belədir. Bu bizim o məsələ ki var, lokalda tam kernelin configi başqadır, serverdə başqadır. Bu problemi həll edir, çünki biz elə serverin özünü veririk ki, götürüb onu deploy edə. Və hətta bu Docker bunu bir leveldə yuxarı aparır. Yəni biz artıq virtual maşının özünü veririk ki, götürüb onu orada start edə. Və fiziki, yəni server, əgər orada başqa bir şey yoxdursa, sadəcə RAM və CPU da onun üçün yəni başqa bir heç bir configi yoxdur. Çox nadir ki, rahat dəhallərdə ola bilər ki, lokalda ran olan bir şey serverdə ran olmasın. Və Dockerin əsas həll etdiyi məsələlərdən biri budur. Digər benefit, məsələn, biz indi kursu keçəndə görəcəksiniz ki, yəni 1 2 3 dərslərsindən sonra elə ki, database-ə gəldik, mən Docker dərsinə keçirəm. Məsələn, biz database-i qaldırmaq üçün MySQL-i next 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 onun öz konfiqurasiyası var və onu setup edirik. Oracle'da başka bir Oracle install etmek ümumiyyətlə Diğer Digər database'in öz konfigürasyonu var, bunu install başka bir formadadır. Ama biz Docker'da hamısı için eyni komanda işledirik. Docker pull, Docker run və ola bilər maksimum biz password'ı set edelim. Bu Docker bütün bu farklılıkları uh, fərqlilikleri abstrakt edilir. Yəni biz already MySQL install olunmuş bir maşını endiririk, sadəcə də IT database-in passwordunu set edib qoşuluruq. Və bu çox böyük time savingdir. Keçək növbəti topika, hansı ki, bir qabr edəcək və üstündə duracaq əsasən. İndi bizim çox rahatlıqla, yəni normal scalability-si olan sistemdə yüzlərlə, hətta məsələn bu sağ tərəfdə gördüyünüz Netflix-in microservice eee mikroservislərin pictureudur. Burada minlərlə mikroservis var. Və görürsüz burada necə bir picture əldə edilir. Bu minlərlə Docker konteyner, yəni konteynerlər sadəcə Docker-dan ibarət deyil. Söhbət minlərlə mikroservis və konteynerdən gedir. Bunları indi meneceləmək məsələsi çıxır ortaya. Təsəvvür edin ki 1000 dənə application-ı meneceləmək üçün bizə neçə dənə sysadmin lazımdır. Buna görə də yəni sysadmin ilxısı lazım 1 2 3 dənə yox yəni 1 dənə böyük bir ordu lazımdı ki, sys adminlər bu qədər sistemi manage elasın. Lakin bu buna ehtiyac yoxdu, yəni bu gün artıq toollar var, onlardan biri Kubernetesdir. Bu adlanır microservice ya da ki container orchestration system. Burada container orchestration deyəndə bu söz qərsə qarışa bilər. Orchestration dedikdə konkret olaraq Onun nəzərlə tutur ki, biz çox asanlıqla 100, 200, 110, 15, 20, nəsa 50 mikroservisi bir komanda ilə deploy edə bilərik. Müəyyən konfiq verə bilərik ki, Kubernetes özü hansı bizim serveri yansa, hansı bir komponent down olsa, birisi adminin eləyəcəyi bütün addımları atsın ki, onu recover eləsin. Və Kubernetes də indi biz autoscaling oşəblərik. Lazım olanda, yəni load artdıqca özü hər hansı bir komponenti autoscale eləbilər və Kubernetes bir sistem adminə lazım olacaq bütün şeyləri edəcək. Bu bizə nə verir? Application stability and self healing. Yəni applicationlarımız stable olacaq. Yəni Kubernetes-də biz nəsə deploy eləmişiksə və normal düzgün configurationla deploy eləmişiksə və sistemimiz özü normal yazılıbsa Bunun rahat rahat down olması və ya crash olması mümkündür. Və hər hansı bir problem olsa, burada self healing var. Əgər yəni bizim serverimiz yansa, Kubernetes də biz bunu hiss etməyəcəyik. Bizdə Kubernetes də nəyinsə down olması üçün bütün kampusumuzun yanması lazımdır və ya o qədər serverin yanması lazımdır ki, artıq server qalmasın ki, Kubernetes bizim konteynerları aparıb orada qaldırsın. Cloud native Kubernetes sözü Yəni biz lokalda da qaldıra bilərik. Amazonda da var bu, Google Cloud-da da var. Hamsında eyni şeydir. Yəni bizim application lokalda ki Kubernetes deploy olunursa, biz çox rahatlıqla onu cloud-da da deploy edə bilərik və artıq bu bizim üçün, yəni bizim applicationın harda run olması ə, problemi yoxdur. Yəni cloud-da da run ola bilər, lokalda da və s. Application monitoring, yəni applicationları birnə sözü, constant monitorlərin monitoring tool-lar da var bulara baxacağıq. Auto scaling və zero downtime deployment. Yəni biz əslində təxminən 5 il 10 il qabaq bir monoliti deploy eləmək üçün gözləyirdilər ki, axşam olsun, userlər log out eləsin, az user olanda sistemi söndürək, onu deploy edək. Amma bu gün söhbət DevOps-dan gedir, pipeline-lar falan filan. Günə gün orta çağında kimsə orada bir line dəyişib, onu deploy eləmək istəyir və eləyir də, bu OK-dir. Biz ələ deploy edəcəyik ki, heç kim hiss eləməyəcəyik. Bu adamları zero downtime deployments. Yəni nəsa bir iş olsa ki, Kubernetes özü onu avtomatik rollback edəcək. Təbii ki, bizim düzgün konfiqurasiyamız olmalıdır. Və hətta burada dayanmır. Məsələn, Booking.com var. Booking.com-un application-ın deploy olunması, hətta bunlarda tutaqsa bir button-un rəngini dəyişmişik, example kimi deyim. Burada canary kind of deployment-dan istifadə eləyirlər. Yəni deploy edirlər amma trafikin bir 5-10 faizini ora yönəldirlər. Və digər tərəfdə də marketing departamenti bütün o user behaviorları datasını götürüb analiz edir və həmin o çeynin successful olub, -olub olmadığını yoxdur. Əgər successfuldsa onda 100% ora trafik göndədlər. Bu adlanır canary deployment. Biz bunu istifadə edə bilərik məsələn hər hansı bir change edəmişik. The production issue-lar unavailabledır. Yəni nə qədər yaxşı sisteminiz olsun, olur olsun, production-da iş ola bilər. Biz bir var 100% müştərilərinizin qabağında bu işindən çıxıb belə var ki, 10%, 5% müştəri bunu istifadə edir. Biz də potensial problemləri görürük, fiks edirik və tədricən şeydir, trafik qaldırırıq 100%-ə podlanır container deployments və kubernetesdə bunu eləmək çox rahatdır. Bunun benefitləri haqqında uzun uzadı danışmaq olar və bu bizim ə, kursun əsas topiklərindən biri olacaq. Ondan sonra cloud. İndi 6 ay, 5 ay və s. ərzində hər şeyə bütün detallə kimi keçmək olmaz, amma sizə kifayət qədər cloud nədir, cloud-a deploy edəcəyik və cloudun nə olduğu haqqındaki kifayət qədər məlumat verəcək. Ümumiyyətlə cloud nədir və hardan gəldi, necə oldu və nəyə görə bu qədər birdən-birə məşhur oldu bunun haqqında birnə çəkəlmək istirəm deyim. Deməli cloud bunun yaranma ə, yaranma tarixi çox simpledir. Yəni hansısa bir şirkət olur, bilmirəm Amazon və ya başqası. Ə, onların çoxlu serverləri var və bunlar IT xərclərinin azaltmağa çalışdılar. Yəni belə bir çəllənc olub ki, IT costlarını cost saving eləsindər. Hansı bir ə, genius dedik ki, gəlin bizim bu qədər anbarda serverimiz var. Hansı serverin ömrü 3 il, 5 ildir. Yəni biz aldıq onu 5 il ərzində istifadə etlədik, etmədik. Yəni bunun ə, zəmanəti də keçir və effektivlindi itirir əşin sonra daha qat-qat güclü serverlər daha göz qiymətə mövcuddur. Buna görə biz, yəni onun CPU-su 100%-ə yaxın deyilsə, yəni given time biz pul itirmirik. Və hətta bir çoxunuz deyir ki, bu qədər server var. Məngə görə biz bunları sklatda yatıraq. Gəlin bunları rent eləyək ki, məsələ Reyhans kimi ehtiyac olan startaplar var, balaca şirkətlər var, onlar afford edə bilmir. Beləcə həm onlardan pul qazanmış olarıq, həm onlar bənfəit eləyər, həm də biz pul qazanmış olarıq. Və həqiqətən də bu ə, konsept oradan start elədi. İlk serverləri rentələməklə, daha sonra hal-hazırda görürsüz bizim software as service-imiz var. Məsələn, tutaq ki, burada hər şey ə, servisdir. Məsələn, bu example ola bilər Zoom. Yəni Zoom harda işləyir. Kim bunu maintain edir? Mənim üçün heç bir marağı yox, marağım yoxdur. Amma mən ə, aylıq 10, 15, 20 nəmsə dollar verirəm və bütün bu softverin verdiyi benefitlərdən istifadə edə bilərəm. Platform as a service var məsələn. Burda nədir? Google Cloud-a girib ola bilərəm. Kubernetes platformasını servis kimi əldə edirəm və onu kim menecə edir orda baqlar olanda, yəni hansı bir iş yolda dək meneytən edir, mənə maraqlı deyil. Və yax da girib ordan hər hansı bir database qaldıra bilərəm. The database-in backupu necə olacaq, mənə maraqlı deyil, avtomatik baş verəcək. Infrastructure as a service burada ola bilər, mən hansı bir virtual maşını əldə edəyim və s. Burada artıq virtual maşının üstündə nə quracağam, ondan o tərəf mənimlikdir, amma virtual maşının özü hardwear-dir, ondan o tərəfi cloud də özü bunu maintain edəcək. Bir də biz bəzən, yəni Azərbaycan, yəni təkcə Azərbaycan deyil, yəni government lərdə data ilə bağlı ciddi restriction-lar olur ona görə public cloud-a getmək həm üçün option deyildi. Amma cloud-un benefitləri dənən artıq çoxdur. Bir var, birsənə isə bir adı məlumiyyətlə olunmayan 192.168 hansı bir serverdir deyib MySQL qaldıraq, hansı ki ancaq biz biləcəyik və ondan sonra başqa developerə MySQL lazım olanda o da gedib başqa bir yerdə düzəldəcək. Həm bu vaxt itkisinə va vaxt sərf edəcək və resurslarımızı biz düzgün menec edə bilməyəcək, bilməyəcək və lazımdır yoxsa yox MySQL. Hə, bir də bəlkə biz on-premise cloud-a da bilərik. Kiməsə MySQL lazımdır və yaxud başqa bir şey lazımdır. Gəlib hansısa bir interfeysdən onu orada dədə bilər və lazım olduqda ona yığışdıra bilər. Digər benefitləri nədir? Pay as you go, yəni məsələn biz startapıq. Example göstərə bilərəm. Məsələn Pokémon oyunu var. Tutaq ki, bu başlayıb buların təbii ki startapdursa başdan o qədər büdcəsi yoxdur ki, gedib yüzlərlə minlərlə server alsınlar və application-un successful olacağı, olub olmayacağı da sual altındadır. Yəni heç kim unknown bir şeyə investisiya eləmək istəmir. Digər tərəfdən də əgər müştəri gəlirsə, məndə elə olmalıdı ki, mən o müştərilərin request-lərinə cavab verə bilməliyəm. Cloud buna imkan verir. Yəni biz cloud-da deploy edirik, yəni, əgər application səksess olduysa nə gözəl. Biz daha çox serverləri on demand-də lab elə bilərik və işiq pulu kimi nə qədər serverdən, neçə saat istifadə etmişik, onun pulunu verəcək. Məsələn Pokémon da for example daha çoxdur. Orda belə bir şey var. Dəqiq bilmirəm, günün deysən birinci hissəsidir, ikinci hissəsidir. Kindən çoxlu adam qoşulur. O birinci hissəsi yoxdur. Məsələn günün birinci hissəsi bax bizə lazımdır. 100% server digər hissəsi 10 dənə server kifayətdir. Və bunlar nə edir? Deməli günün birinci hissəsi auto scale elir cloud-da, elir 100 dənə server. Belə ki, trafik azalır, elir 10 dənə server. Günün birinci hissəsi ödəyir tutaq ki, saatına 1000 dollar, digər hissəsi ödəyir saatına 100 dollar. Və bu şirkət üçün də cloud provider üçün də çox böyük cost saving. The maintenance costları yoxdur, yəni bizə sys adminlər falan filan heç nə lazım deyil. Əgər startupdırsa, yəni bir sys admini afford eləmək, bir neçə developer afford eləmək startup üçün böyükdür. Məsələn, yani, Amerikada bir developerin maaşı 100k-dan başlayırsa, bizdə bir startupıqsa, təxminən 1 milyon bizim investisiyamız var. 3-4 nəfəri हायर elədiksə, bizim heç bir bacitimiz qalmayacaq. Ona görə biz istəyirik ki bu costları costları kate uh, uh, kat edək. Əsas cloud providerlər Microsoft, Amazon, Google Cloud və biz əsas Google Cloud-a baxacağıq, amma konseptlər hamısında eynidir. Və DevOps, uh, deməli bu bütün bizim bu hədəfimiz mikroservisə keçməyə, bu qədər işlərlənə əlləşmə, kompleks sistemi uh, embrace etmə bunun səbəbi odur ki biz automated pipeline-lar qura biləy. Hər hansı bir xırdə change-ə qədər çox hesablıqla bunu market çıxarda biləy. Marketing hər hansı bir change-lərinin agile formada cavab verə biləy. Və bütün bunları daha reliable və daha az effort istifadələməklə edir. Və bunu ə, buna deyilir DevOps. Və DevOps pipeline-ları görəcək, nə verirsə, necə işləyir və s. Və DevOps-un da bir fəlsəfəsidir. Yəni burada məsələ odur ki, developerin ə, öz kodunu production-a çıxartması o qədər simpel olmalıdır ki, ə, burada vaxt itirilməməli və bu Agile software development konseplərinə də uyur. Məsələn, mən tutaq ki, kod yazmışam amma deployment üçün bir həftə gözləməliyəmsə, sprint artıq çoxdan keçmiş olur. Yəni mən heç bir şey release eləyə bilmirəm. Buna görə-görə bizim infrastrukturumuz və bizim ə proseslərimiz əcaib olsun və DevOps ə, burada rol oynayır və bu bizə nə verir? Necə bir pipeline-lar yarada bilərik? Hamsını görəcəyik. Və microservice pattern-in bayaq dedim ki, ə, deməli biz microservice-ləri böləndə bir sürü ortaya problemlər çıxır. Data sharing, data integrity, distributed transactions və sair. Və bunları solve eləmək bir çox patternlər var. Məsələn, ə, ən maraqlı patternlərdən biri CQRS-dir. Command, Query, Responsibility Segregation. Yəni biz bir interface ilə nə isə create edirik, digəri ilə query edirik, edirik və yüklənmə çox böyük olan sistemlərdə bu ə, çox lazımlı patternlərdən biridir. Distributed transactionlar üçün biz Saga pattern-in istifadə edə bilərik. Başqaları API Gateway və sər və bunları implement etmək üçün, yəni Kafka mütləqdir. Axon framework particular varisi its implementation üçün buna baxacağıq və Kafka-nı həqiqətən də çox dərindən bilmək lazımdır yaxşı microservice-in implementation üçün. Yəni Docker, Docker, Kubernetes-də bunlar mustdur və biz Kafka-nı kifayət qədər dərindən təsvir edəcəyik. Və sağ tərəfdə patternlərdə database per share uh, database patterns, database per service, s q r s event sourcing, saga pattern, decomposition patterns, integration patterns, cross cutting concern patterns. Və biz al bir çoxunu biz baxacağıq. İndi baxır. Vaxtımız nə qədər çatacaq, bir çoxunu da mən sizə deyəcəyəm ki, özünüz araşdırın. Və ümumiyyətlə mikroservis üçün simple patternlər var, design patternlər məsələn singleton, sonra prototype, strategy, observer və sair bulara da keçəcəyik springin içərindən istifadə olunub bulara baxacağıq. Hamsına yox. Bəzilərini deyəcəyəm ki, özünüz oxuyun. Və bu bizim əsas kurs topikləri. Git-dən başlayacağıq, ən simple-dan HTTP REST, HTTP metodlar, request nədir, response nədir, payload nədir, server ona necə access edir, necə process edir vəsaird. Keçəcəyik sonra Spring Boot-a, REST controllerləri və sayt. Sonra Spring Data JPA bonusunda çox dayanacağıq. Məna görə ən ə, kompleks məsələlərdən biri budur. Ə, datanın yazılması, oxunması, transactionlar, caching və serverdə konsept çoxdur və burada biz ə, bir xeyli burada fokuslanacağıq. Automated testing-ə baxacağıq. Unit testing, Spring Mock MVC Data JPA test, contract testlər və s. Docker sonra qavrədəcəyik Gradle-ı, yəni biz bu bu qədər mikroservisləri bir komandaya deploy etməyi bacarmalıyıq və bunun üçün automation lazımdır və automation üçün gradle scriptlər istifadə edəcəyik. Kafka, SQL, Sxan, distributed transactions, saga, kubernetes, Google Cloud, DevOps, Helm, GitLab CI, nə bilin monitoring ilə bağlı isə istio, elk, prometheus və sair pullara baxacağıq. Və bu bizim topiclərimiz less or morph bulardı. Ola bilər hansısa hər də topiki ilə misal etdim, amma ki növbəti 6 ayda buları kifayət qədər bir çoxunu dərindən, hansı ki onlar konkret mikroservis üçün must, bəziləri də hansı ki nice to have-də olardı, high level cover edəcək və bu artıq mənim slaydımın sonudur. Əgər sizin hansısa bir suallarınız varsa, verə bilərsiniz. Və mən indi sizə qısa bir demo göstərəcəm ki, mikroservis izə nə verir və Ve sonra sizin yenə də suallarınız olsa, cavablar cavablandıracağam. Suallar var məhzdansa. Okay, belə görsənərlər ki sual yoxdur. Onda keçək demo edim, o da ikinci sual irənəcək. Demək ki, biz ə, bu konseplərin heç birini, ə, belə deyək, internetdə ə, Kubernetes haqqında tutoriallar var. Nümşad var onun tutorialları superdir. Spring Boot haqqında tutoriallar var, Docker haqqında var. Bunlar hər ayrı-ayrılıqda mövcuddur ayrı ayrılıqda məndən qat-qat ideal formada izah edirlər. A amma nə yoxdur? Bunların hamısını bir yerə qoyub düzgün formada necə istifadə edəcək, praktiki olaraq bunu göstərən resurslar çox azdır. Və bizim bu training proqramında sizə əsas verməyə çalışdığımız, yəni verəcəyimiz benefiti yəni ya knowledge bu olacaq. Və bunlar hamısı biz real layihə üzərində və layihələr üzərində yəstilləcəyik. Məsələn, burada hal-hazırda gördüyünüz bizim learning management sistemdə, burada hardasa buna yaxın mikroservis var və bunlar hamısı bir single code kimi, code base kimi mənjo olunub, single repodur. Amma bu single monolit anlamına gəlmir, sadəcə olaraq monolitin də bəzi konvinensləri var. Bakmarya kitabları single'dır, hərəsi ayrıca deployable artefaktdır. Bunlar hərəsi hər bir mikroservisdir və istənilən vaxt biz bunları ayırıb başqa yerdə store edə bilərik. Mikroservislərdə başqa problemlərdən biri budur ki, müəyyən kod duplicate ola bilər. Yəni hər hansı bir tutaq ki, user end-stəsi bütün mikroservislərdə lazımdır. Biz hərəsində bunun kopyasını yaratsaqsa və hər hansı bir change olanda 100 də nə yerdə dəyişməli olacaq. Həmə buradan məsələn common var, common security var. Hansı bir common şeyləri biz buraya atıb share edə bilərik. Və bunu necə edəcəyik? Sonra burada digər mikroservislərdir. Quality assurance ilə bağlı mənturlardır, sonra bunun deployment chartlarıdır, CI-sidir, pipeline-dır və s. və lokalda ran etmək üçün Docker compose faylı və s. bunlar hamısı var və bunları biz cover edəcəyik və belə də bizim create ol deployment skriptlərimizdir. Və bu sizə kifayət qədər uh, fond strong foundation verir j cases hər hansı bir microservice layihəsini successful start edəsiz. Və successful start çox əhəmiyyətlidir. Uh, Başdan successful start eləməsəz, yanlış istiqamətdə getsəz onun sonra fix etmə daha çətindir. İndi gəlin nümunəyə baxaq. Uh, bu layihəni by the way bütünlüklə bizim köhnə layihənin köhnə kursların tələbələri yazıb. Mən də iştirak etmişəm, yəni review və sair məsələlərində. Məsələn, Tofiq Məkayazadə də burada iştirak edəndə sonra baxaq görək. Burada kimdir? Bunu yazsın. Da Kamil Məhmandarov gəlir. Şöyle bunu ben yazmışım. Ben medallik gördüm vesaire. Yani talebelerle beraber yazmışım ki onlar ə, konseptleri öğrensin ve ben kod reviyonu öğrenmişim vesaire. Ve bu ə, bizim aslında hem saytımız ingres yani bu kod base ə bu saytın back-endidir. Və burada bir sürü mikroservislər var. Yəni burada gördünüz uh, billing, article assessment, nə bilim, uh, user management, files SMS vəsair və bunun front-endları hamısı bir fayl kimi, front-end admin panel elə məsullar main manage olunub. Uh, və burada nəsən, buradan biz admin paneli keçə bilərik bizim də learning management system dədirsə UI-dirsə out of data bunu təzəsini yazmışıq hal-hazırda məhəlləki deploy eltməmişik. Və bu bizim mikroservislər də onun back-endi run olur Kubernetes-də. İndi mən ora qoşulacağam. Və bu Kubernetes cloud deyil. Biz cloud-da da mən əvvəl demo edirdim, amma cloud-un license-ı expire olub, ona görə bu gün onu göstərə bilməyəcəm. Bu sadəcə cloud-da bir dənə serverdir. Və burada biz özümüz manual olaraq Kubernetes platformasını deploy eləmişik. Bu da çərtəndə bizim sysadminlər eləib bunu. Və burada biz sudo su başlaq Kubernetes e ka get pods rn lms dev. Və baxaq görək burada nələr var. Bayaq bizim orada gördüyümüz şeylər bura deploy olunub. Article MS, Assessment, MS Billing, Course ve kursun iki tane variantı var. Bu nədir? Bu, deməli, Canary kind of Redeployment'dir. Biri köhnə koddu, biri təzə koddu və bu təzə koda 10% faiz trafik bura gedir, 100% faiz bura gedir. MySQL, Kibana, Logstash, bilim, Kafka, Yuzuki, Per, hər şey burada var. Və indi burada site işleyir. ə və bunlar hamısı oradan oxuyurlar. İndi gəlin bir nümunə göstərəsəm, tutaq ki, biz dedik ki, mikroservislər resilientdir və independentdir. Yəni hər hansı bir mikroservis feilələsə, bu digərinə təsir etməməlidir və bizim saytın konkret bir hissəsi işləməlidir. Yəni bütün sayt yox, monolitdə bu case deyil. Monolit crashələsə hər şey getdi. İndi k delete pod n lms dev Yəni mən istəyirəm ki bu kursları gətirən mikroservisi dəvət edim. İkisini də dəvət etələdim. Refresh edirəm. Okay, tələbələr oradan gəlir. Teacherlər oradan gəlir, bunlar yoxdur. Amma biz bunu refresh etsək, da görürsüz ki, məsələn, digər hissələr yerindədir. Bloqlar gəlir. Çünki bloqlar kursla aidəti yoxdur bunlar articles MS tərəfindən manage olunur. İndi biz bunu refresh eləsək bir neçə second, yəni hal-hazırda bu o state-dir ki, bizim server orada yandı. Düzdür, mən manual olaraq delete elədim, amma bu faktiki olaraq hər hansı bir serverin yanması, crash olması nəticəsində də baş verə bilər, amma eyni şeydir, yəni. Kubernetes bunu detect edəcək bə fix eləməyə çalışacağam. Digərini baxaq görək burda nə baş verir. K get pods edirəm təzədən, nlmister watch edəcəm. Bunu görürsüz, yenə də 2 dənə mikroservis start etdi 55 saniyə əvvəl. Biz təxminən 55 saniyə əvvəl bunu delete etmişdik. Deməli nə baş verdi? Kubernetes başa düşdü ki, burda nəsə düz deyil. Hansı mikroservis crash elib və buildi hansılarda və təzədən onları qaldırıb. Gəlin baxaq görək. Demək, server biraz slowdur. Ona görə biraz gözləmək məcburiyyətində olur, amma normalda daha tez bu start olur. Call logs n LMS dev və baxaq görək bunun vəziyyəti nə yerdədir. Görürsüz, artıq yazılıb ki, started courses MS in. 40 saniyədə vəsait yəni kifayət qədər özün müddətində yəni bu virtual server daxilində 50 100 dollar biz buna verdik. E, təbii ki 100 dollar 30 GB RAM olmur, yəni fakedir. E, Nə görə də işimizi görür. Və biz bunu refresh eləsək görürsüz mən sizinlə danışırdım da mən də onu fix eləmədim ki. Kubernetes özü bunu fix etdi. Və ondan sonra biz tutaq ki k get pods n lms dev biz başa düşməyə istəyə bilərik ki, bizim hansı mikroservislərimiz updır, hansılar downdur və yaxud da ki, onların loglarını görmək istəyirik və bunun üçün biz monitoring toollarına baxa bilərik. Məsələn, bu sadəcə monitoring deyil, həm də əslində bu service meshdir service mesh-nə də tərəflə danışılacağım bunun haqqında yer gələndə, ələki. Baxaq görək bu bizə nə verir. Rügedən də bu bizə bayaq o Netflix-də olan şəkillə bənzər bir şey göstərir. İndi düz Netflix-də menlərli microservice-də bizdə 10-15 dənədir. Də ona görə daha simpledir. Və bura də şeyləri əlavə eləyək. Və gəlin burdan biraz trafik göndəray bura. Ki real bir şey olsun. Bunun biraz refresh eləyəndə backenddə müəyyən mikroservislər call olunur. Okei, okay, indi baxaq görək trafik necədir? Burada görürsüz. Ingress gateway-dən gedir bütün trafik bunu biz pause edirik. Uh, Okei. Okay. Deməli trafik gedir hamı ingress gateway-ə və ingress gateway-ndə bunun haqqında danışacağıq. Burdan paylanılır və burdan trafik gedib tutaq ki, dev, front, LMS, F front-end website bu servisdən ki, bir nəslə servisnə də ona baxacağıq. Bu bubble-ın arxasında dayanan poddur. Ve buradan haralara sə gedib və burada görürsüz ki burda nənə trafik kursus mikroservisinə gəlib və kursus mikroservisinin 2 versiyası var. Yəni demişdim ki, orada canary deployment var. Bir 2-ci iki ver, versiyası, yəni yeni versiya biri, köhnə versiya və ve burada trafikin 90% köhnəyə, 10% təzəyə gedir. Və burada məsələn, files MS var, məsələn, articles MS var və s. Burda görürsüz, kurs CMS-də qırmızı göstərir. Trafikin hansı bir hissəsi? 50% burda. Nə alıbdı? Error alıb. Exception aldar sözü və bu exception nədir? Burda baxaq görək. Trace-ləri var mı? Trace-ləri olmalıdı amma biraz bilmirəm necə aydan tapırıq. Və bu ə, error nədir? Yəni bayaq biz bunu silmişdik ona görə biz error almışıq və burda harda görsən 500 olmalıdır 100%. Və burda biz onu görə bilərik və ondan sonra biz tutaq ki burdan gedib menüdən baxa bilərik ki hansı servistə vəziyyət və nədir? Inbound trafik bunu pauz eləmişəm. Bunu təzədən aktivləşdirim. Təbii ki burdan birəs load göndərək. Və burda load das deyənə çox da maraqlı görsənmir. load arttıkça daha detailed məlumat görə Requestlerin inbound matrix və s. Bu deploymentları deməsən biz baxaq kurs ms -ə. Gateway'e de bakabilir, Admin, Kibana, LMS, Web, Gateway, API Gateway. Burada get framework-ün configuration-du və burda nə isə dəyişib, reload edə bilərik, avtomatik burdan dəyişəcək. Məsələn, canary deployment üçün and is yəni, yəni birdən-birə nə isə riakt edə məcistir, yəni hansi bir trafik artımında və s. buradan dəyişə bilərik və reload eləyək kimi reload olunacaq. Bundan sonra tutaq ki, bayaq ordan 500 error almışıq, onların loglarını görmək üçün gedə bilərik deməli ki buna dəvə burda təbii ki biz gərək lazımi konfiqurasiyaları elə edək mikroservislərimiz loqları buraya göndərsin. Və burda on discover sim mikroservislərin loqları burda göstərilir. Nə isə axtara bilərik. LMS courses MS. Okay. Uh, ondan sonra biz ne görebiliriz burada demeli? GitLab'a gideyim. merge requestərə baxaq. Məsələn, hər hansı bir merge request yaratsaq, tutaq ki, bu avtomatik CI/CD pipeline işə düşür və başlayır bunu build eləməyə. İndi burada bir issue var, amma yenə də pipeline burdan start olacaq və bu necə işləyir, necə qurulur və burdan necə biz ora deploy edə bilərik, testlədə bulara baxacağıq. Və ondan sonra dedi ki, business agility. İndi məsələ, məsələn Tutaq ki bizə lazımdır ki, tutaq ki bunlar hər hansı bir təzə serverdə qaldırılmalıdır. Görürsüz, ondan artıq müxtəlif mikroservislə arasında öz konfiqurasiyası var, Kafka, MySQL vəsair, hər şey var və bunları deploy eləmək yəqin fikirləşirsiniz ki, kifayət qədər time consumingdir. Yəni məsələn Maşqlı deploy eləmək azı bir 20-30 dəqiqə tələb edir. Məsələn, Kafka-nı deploy eləmək üçün. Amma mikroservislərin Kubernetes-in və bunların düzgün istifadəsi nəticəsində biz, məsələn, bir komandaya bulları hamısını deploy edə bilərik. Məsələn, deyə bilərəm ki, helm delete dev n lms dev. Okay, hər şey hal-hazırda delete olundu versus terminating. Hər şeyi sildil buradan, yəni elə bil ki, heç bir şey burada olmadı. Və bura getsək refresh eləsəy sayt yoxdur, çünki biz onu sildik ordan. Və uh, pipeline işləyir burada nə isə. Uh, və bu yoxdur artıq. Yəni ümumiyyətlə elə bil ki, bu kübər nəsidə bu saytla bağlı, bu podlarla, mikroservislərlə bağlı heç bir şey olmamışdı. Bura baxsa artıq heç bir şey burada yoxdur. Bəlkə də ki, bu təzə bir serverdir və ya təzə klasterdir və ya təzə bir müştərimizdir. Mənim yadımdadır ki, biz köhnədən ə, 2010-da işləyəndə gəlirdiyi müştərinin mühitində hə, dəsən az, ən azı 1 ay itirirdik ki, monolit orada deploy edə. Çoxlu bayraqlar çıxırdı, nə ilə deyək, Docker və Oracle qaldırırdıq. Bunun 5-6 application serveri var idi, onlar konfiqur edirdik. Sonra başqa müştərilər gəlirdi, 1 ay orada vaxt itirirdik belə ə, sadəcə deploymentə amma burada hal-hazırda biz ondan daha çətin layihəti bir komandaya deploy edə bilirik. Məsələn bir komanda işlətdim helm update etsək, deyir ki release does not exist. Installing getting now. Yəni helm skriptlərinə də baxacağıq. Və k get pods n helm ls dev watch edəy Görürsüz burda təzədən hər şeyi initialize edir. Bir neçə dəqiqə gözləsək, hər şey əvvəlki kimi recover olunacaq və bu, yəni sıfırdan olan bir kibernətdə də proses eynidir. Baxdakı, baxdakı bizim vəziyyətə qayıtmaq üçün də proses eynidir. Okay, dəyəsən hər şey start oldu. İndi baxaq görək. Okay, site qaytdı yerinə, amma burdan error alırıq. Çünki Spring biraz sulhuda bu uh, site ishteyir Node.js də və lightweight də start olur amma Spring də təəssüf ki, biraz startup time çoxdur. Amma o da böyük bir problem deyil yəni. Sıfırdan deploy-landan da birinci dəfə tez start olmaq zərimçi vacib deyil amma uh, neyse change edip deploy ilerinde de biz health check koşacağız. O health check ancak bu tam start edilenden sonra o trafik yerine Ona göre not a big deal. Ve baxaq göre burada logs and LMS dev ve baxaq göre burada never var? spring görsüz start edilmeye çalışır. Və təbii ki, bu start olanda database-ə qoşulub o cədvəlləri falan filan bunları da yaratmalıdır və bu da avtomatik hər şey baş verir. Yəni nə isə biz manual ediriksə bu DevOps deyil, bu siyasi də deyil. Hər şey avtomatik baş verməlidir. Və bir kliklə biz release edə bilməliyik change-lərimizi. Çünki manual bir change də, yəni human factor var və human factorun nə isə səhv, səhv etmə ehtimalı var. Və bu səhv olmamaldı ona görə, yəni bu production-la əlaşırıqsa bizim reputationumuza neqativ təsir edə bilər. Okay, indi migrationlar işlədi. Bir bir dəqiqəyə artıq hər şey recover olacaq. Nə görürsüz, bu loqlar qaytdı yerinə. Okay, kurslar da yavaş-yavaş gəlməyə başladı. Tə biləndə refresh eləyək. Artıq hər şey yerindədir və by the way, burada demədim. Uh, Jason web tokenləri o avus və sərbləri də cover edəcək, çünki bir yerdən biz login oluruq, yəni amma faktiki olaraq backenddə on dən fərqli applicationdır. Yəni onlar bu bir dənə login-dən başa düşürlər ki, bu user kimdir və bunu necə eləməli lazımdır ona baxacağıq. Hər şey recover olundu. Eyni formada məsələn, ola bilər bizdə hər hansı bir dev environment var və biz nə isə test eləmək istəyirik. Tutaq ki, istəyirik staging environment yaradaq ya hər hansı bir başqa environment. Bunu necə edə bilərik? Məsələn, tezə bir kubernetes klasterı alıb ora deploy edə bilərik. Yeni bir server alıb ora kubernetes qrupsundan bond edə bilərik. Amma daha yaxşı odur ki, biz eyni klasterdə iki fərqli environmenti ran edə bilərik. Çünki kubernetesdə bunun üçün bir abstraction var, namespace bu məsələ üçün də. Amma namespace abstractionunu da biz düzgün eləsək, onda bu uh, isolation baş verir. Amma biz məsələn uh, 2-dən namespace yaratmışıq amma database-in linki hardcode edilib. dev, environment, prod-a gəlib çıxacaqdır. Case-lər olur. Ona görə Helm chart-larda və deployment fayllarda bunu nəzərə almaq lazımdır. Bizim chart-larımızda hər şey nəzərə alınıb. Necə eləmək lazımdır bunlara baxacağıq. İndi tutaq ki, mənə təzə environment lazımdır və bu nə qədər vaxt alar? get ns eləm. Okay, bir də yoxdur. Gedirəm over the change directory namespaces ls k apply if tutaq ki ls stage təzə bir namespace yaradım bunun içerisindeki ki bir şey yoktu ben yani deyirəm ki get orada namespace yarat adını da ls stage koy və k get ns Nelsus təzə staging environment yarandı və indi deyəcəm ki, change directory helm update seç stage. Burada məsələ budur ki, heç nə yazılmanda default devdir. Yəni buna yazdınız, yazmadınız, fərqi yoxdur, amma stage-ə deploy eləmək üçün bunu yazmaq lazımdır. İndi biz təzə environment yaradırıq. Nə qədər vaxt itirir bu nə? 1 dəqiqə. K get pods. Yan LMS stage. Görürsüz, təzə environment artıq start olmağa ərəfəsindədir. Mən görürəm ki, bir çox qurumda təzə environment dedikdə, yəni orada bir DevOps, nə bilim, sysadminlər, developerlər bunlar arasında bir qiyamət qopur ki, bizim resursumuz yoxdur, buna vaxt lazımdır və s. Ə. amma belə dey ilə düzgün qurulduqda bu bir neçə dəqiqədə mümkün olan bir şeydir. Və indi bütün bu şey <coughs> staging environmentdə deploy olunacaq, bura biz başqa versiyanı deploy edə bilərik, nə isə, test ediblərilər və s və biz işimizi bitirdikdə <coughs> k get ə uh, ns ya yani da evet, biz işimiz yekunlaşdırılmışıqsa k dələt ns n ns lms stage deyicək və bu environment siləcək ki artıq reliz olunsa resurslar digər yüzləri istifadə etsin. Məsələn Vodafone indi project-lə biz işkəndə orada Proyekti deploy eləmək üçün 6 dənə server lazımdı, düşdü. Və hər developerin özünə bir environment lazım idi və biz o environmentləri orada store edəsirdik. Onun costu gəlib ildə, yəni quarterdə hardası milyonlara yaxın bir şey olurdu. Və biz necə edərdik cost saving üçün? Biz onu deploy edərdik. Yarım saat, bir saat ərzində nəsə change-lərimiz varsa, onlar ora deploy olunurdu, testlər keçirdi hər şey successsə, yəni success və failed-dirsə report hazırlanır və bu e, infrastruktur o cloud-dakı serverlər hamısı silinir. Orda daha kompleks idi. Orda serveri biz qururduq, sonra Kubernetes deploy olunurdu pipeline-ın çərçivəsində öz içərinə bu kod deploy olunurdu və test olunurdu. Çünki orada biz e, on-premise deploymentlarisini nəvə etməlisidik. Amma burada daha sadədir və çoxumuzda yəqin bu case olacaq. Bəbələ, ə, qəsa joları bu qədər. Suallarınız var mı? Əli, mənim salam bu podlar. Məndə sual yoxdur, aydındır. Əlim. Bəli, bəli, səs aşağıdan gəlir. Yaxşı gəlindir. Keçdirəndə normal yoxsa? Hə pod-la bağlı sualım var idi. Bunların bir MS-dən fərqi yoxdur, yəni dəqiqləşdirmək üçün soruşuram. Yani bunlar podlar MS-dir sadəcə. Pod belə deyə bizim bildiyimiz virtual maşındır. Amma virtual maşın virtual maşının lightweight-i, yəni məsələn, virtual maşında full maşındır. Orda bizə lazım olmayan yüzlərlə komponent var, amma bunun light version nədir? Konteyner, Docker konteyneri ola bilər və başqa konteyner. Orda sadəcə bizim kernel var və hər hansı bizə lazım olan binarylər. Ona görə biz rahatlıqla 100, 200 dənə və ya 10, 15, 20 dənə ə, mikroservisi, yəni podu bir maşında qaldıra bilərik. Pod həmən virtual maşında, amma içərisində bizim kodumuz ran olur. Yəni bu MS-lə eyni şey deyil. İçərisində MySQL də ran ola bilərsiniz ki, MySQL mikroservisdə yolda prosa Ə, yəni bir database engine. Ə, podun özelliği nədir? Özünün IP-si var, özünün ona biz RAM verə bilərik, resurs verə bilərik. Onun içərisində bir və ya bir neçə komponent, mikroservis, database və sairə run ola bilər. Yəni real həyatda bunun qarşılığı hər hansı bir virtual maşındır və o virtual maşına təsəvvür edin ki, biz öz springimizi və mikroservisimizi deploy edirik. Yani öyle. Orada ne deploy edebiliriz. Yani bizim kezde mikroservisleri biz her bir poda deploy edeceğiz. Ümid edirəm, aydın oldu. Başka kimdese sual var mı? Okey. Onda uh, less or more budur. ə tasklarımız da olacaq müəllimər müddətdən sonra kimin vaxtı olsa və kim kontribüt etmək istəsə təbii ki, bu sizin üçün xeyrlidir ki, sabah hansısa bir şirkətə gedəndə sizin üçün qaranlıq bir şey qalmasın. Yəni pipeline nədir deməyəsiz, back-end nədir deməyəsiz. Bunların hamısını ə, yəni kifayət qədər dərindən görəcəksiniz. Ə, Azərbaycan mötədi üçün Hətta siz xarəsə gedəndə, orada siz deyəcəksiniz ki, bu, belə olmalıdır. Amerika və ya xarici mühitə belə getsəz, orada da sizin üçün qeyri-adi bir şey olmayacaq. Yəni hər şey artıq burada görmüş olacaqsınız. Ola bilər cloud-un hansı bir spesifik komponenti onu öyrənmək lazım ola bilər, amma ümumiyyətlə konsept nədir, cloud nədir və onu necə hardan öyrənmək lazımdır, bunlar haqqında kifayət qədər comprehensive bir anlaşmanız olacaq. Yaxşı, onda hamımıza uğurlar. Gələn dərsə qədər, gələn dərsimiz sabahdır, amma sabah in-class və onlayn formatda olacaq. In-class-da bizim yerimiz yoxdur, çünki qrup 25 nəfərə yaxındır. Ona görə biz məcburuq ki, bir 5-6 nəfəri həftə bir neçə həftədən bir, yəni bir schedule-la onlayn edəcəyik. Qalan vaxtı in-class gələ bilərsiz. E, yəni beləcə biz çalışacağıq ki, həm in-class, həm onlayn getsin. E, heç kimi təəssüf ki, mən e, o biri növbəti qrupa keçirə bilmədim. Həmişə israr elədi ki, burada qalsınlar. Ona görə belə bir vəziyyət alınıb. Okay, məhərsəniz heç bir çətinlik olmamaldı. Və e, kod review və tasklar üçün, yəni burada real task üzərində işləsəsəz nə şey öyrənəcəksiniz və real task üzərində işləməsəz konseptləri öyrənə bilərsiniz, amma ki yenə də eee burada ingiliscənin bir sözü var də devil is in the detail, yəni şeytan detayldadır, detail də nədir koddur koda gedəndə, yəni çox yerdə elə başa düşürlər ki, arxitektor və yaxud ki, senior developer o adamdır ki, gəlib bizə desin ki, burda Kafka məşətdim və ya ki, bunlar bəllidir, yəni bazarda istifadə edə biləcəyimiz 5-6 dənə, 10 dənə texnologiya var, təbii ki, onu junior da deyə bilər. Amma necə istifadə edəcək, kodumuz necə olmalıdı, nəyə riayət etməliyik, bunlara fikir vermək lazımdır. Məsələn, bu ə, yaxınlarda belə bir kod gördüm. Deməli, şah Uh, developer Kafka-ya yazır, sonra database-ə yazır. Və normalda hər şey OK idi, yəni API işləsə hər şey qaydasındadır, amma belə bir case-i nəzərə almır ki, Kafka-ya yazdım amma database-ə yaza bilmədim. Necə olar? Data Kafka-da olacaq, database-də yox. Data inconsistency yaranır və bunun costu böyük ola bilər bular hamısı kodun içərisində, yəni siz kod yazırsınız, o səhv edirsiniz, mən review edirəm və sizə feedback verirəm. Onda öyrənmiş olursunuz. Amma yoxsa belə nə qədər danışım, heç o case-ı siz görməyəcəksiniz və mən də onu sizə deyə bilməyəcəm. Ona görə kod yazmağınız məsləhətdir. Bunun üçün bir mentorumuz olacaq ki, mənə kömək eləsin. Hə, amma lecture-lar belə gedəcək. Hər şey rekord olunacaq, şərh olunacaq. Ondan sonra çünki konkret bir resourcdan yox, hərəsini fərqli-fərqli linklərdən, fərqli-fərqli yerlərdən kəşəcəyik. Və ona görə recording-i verəcəyiz. Okay, onda sualınız yoxdursa bu günlük bu qədər. Gələn dərsə qədər. Yəni mənim çox sualınız, təşəkkürlər. Sağ olun, sağ. Olun. Sağ olun. Mənim. Sağ ol mənim. Görüşərik inşallah. 好妈！<So. S 2> oh,